Samira, eşk olsun size. Çok sağ olun. Hörmətli tamaşaçılar, burada olan istisnaları biz Instagram səhifəmizdə bölüşdük və yazırlar artıq fikirlər. Nə vaxt olacaq efir? Artıq baxırsınız efirə. Agil adlı bir tamaşaçı yazır ki, ölürsən də özün üçün. Mənə yazır. Maşallah. Sonra Elnara yazır ki, Agil, nə olar arıqla mikrofona? Yaxşı deyir. Xədizə yazır. Mikrofon verək bir dəqiqə. Bu da Səidə. Bu necə? Deyirəm, veriliş canlı getmir. Canlı gedir, nətər? Səyyar kameralar aşağıda güllə... Ay can. Xəbəri yoxdur. Heç nədən bugün bunun xəbəri yoxdur. Nə vurursan məni? Canlı canlı deyə efir. Yox, doğrudan ya. Hara canlılığı deyir də özü üçün. Abi deyə yazırlar ki, Vasim müəllim niyə ağ köynək geyinir həmişə jiletlə? Cavab ver, necə görmür? Bugün təzə geyinmişəm. Necə? Bir ildir mən jilet geyinirəm. Samir axan, bir dəqiqə. Əvvəlcədən, demə neynirsən, deyim sənə. Facebook'da ya Instagram'da. Hə, Allah şükür. Paylaşmışıq. Paylaşır sonra yazırlar. Gülnar adlı tamaşaçı yazır ki, çox maraqlı olacaq deyəsən şənbə günü. Zaur hər şeyi ala. Sonra yazırlar. Nə vaxt gedəcək? Şənbə günü artıq gedir efirə. Sevinç Sevil. Hər bir verilişin yaraşıqlarıdır. Gələndə kimə dedin ki buradayam? Canlı gedir, cəmaat baxır ona görə. Hansı? Elza yox da axı görüntünü haradan görə bilərlər? Görüntüdə kimlər var idi onlara yazdılar. Vasim müəllim, Bakıdasınız yoxsa? Can. Uşaqlar, tökün yerə, bax elə aysa, yerə, elə eləmə. Göstərin də bir də, gör nə edir. Sındırır, tökür, elə eləmə. Adı nə idi? Fatimə, onu tut, yerə tök. Bir dənə götür, kömək eləyəcəm görsənə. Hüseyin, orada nəsə var yerə cala. Sən Vasim müəllim, bir dəfə veriliş çəkilib sizdə. Nə eləmişsiniz o verilişə, yəni gələn qonaqları? Başına nə oynasmışsan? Mikrofona deyək, xahiş edirəm. Olanı deyək, olmasa mən deyəcəm. Deyirəm Vasim müəllim, sizdə çəkiş deyir, bu ay zahur çəkiş çox çətin, divan bir tərəfə çəkilir, ayaqqabı ilə belə elə. Bazılar da deyir ki, mən icazə vermirəm, kimsə mənim evimdə ayaqqabı. Yox, mən icazə verdim, mən belə eləyərəm. Çünki ən azından tamaşaçılar bilir ki, biz evdə heç birimiz ayaqqaşla gəzmirik, qablıqla gəzmirik. O üçün səmimiyyət yaratmaq lazımdır, səmimi olmaq lazımdır. Gedin onun ayaqqabılarınızı soyunun, qadanız alın. Gedin, çıxardın. İkiniz də gedin, çıxardın. Ay, sizsə, qoy, çıxardın, elə də oxuyacaqsınız. Çıxardın. Bəs deyirsiniz belə yalandan. Şəxsin, sən gələcəksən, inşallah çəkirsən, icazə verməyəcək. Yaxşı, sualı verin. Sən icazə verin, gör mənim qardaşı nə edəcək. Sualı verin. Buyur. Mən evə təzə köçmüşdüm. Harada 4-5 ay idi. Verişlərin biri sizə qonaq gəldi. Verişlərin biri bizə qonaq gəldi. Sonra bir dənə də veriliş olub bizdə, amma belə olub. Bir operator, bir aparıcı, bir mən. O çox rahat oldu. O asan təbii ki, bu qədər qonaq. Amma bu Ayzaur bir dəfə də bizim köhnə evdə də olub. Müsibət. Əziz tamaşaçılar, müsibətdir də. Aləm dəyir bir-birinə. İndi və o verilişdə həmçinin 3 kamera gəlib. Yox, 3 kamera bir tək sizdədir. 2 kamera idi bizdə. Təbii ki, bu bir avadanlıq falan. Qızlar da, bizə gələn qızlar da. Hündür daban geyiniblər, amma özləri boyları balacadır. İndi mən haradan alım hamını Samirə kimi ki, boylu bu konuda olsun. Desin problemdə ayaqqabını çıxartma, aqqaşlarını çıxartı. Çıxartmadı. Çıxartmadılar. Mən də bildim ki, buna razı olmayacaqlar. 100% bu şeyə razı olmayacaqlar ki, yox, biz ayaqqabı ilə. Mən bilirəm də, boyları balacadır. Mən göndərdim, evdə şoförü göndərdim, sürücünü. Getdi, orada ticarət mərkəzlərinin birindən. Bu mebel altlıqları yoxdur, keçə. Bunların bir neçə... Stola qoyular, stola. Qoyulan, məsələn, laf elə böyük mebellərin altına da, razmerlər də, ölçülər də. Bunların ayaqqabısını altta qoyacaq. Bunların hamısının, balaca, dedim, laf balacalarını al, laf balacalarını al, qablıqların altına. Dabanına. Gələndə dedim, abacı, soyunun, xayiş edəm ayaqqabıları. Özün. Özüm ayaqqabılarını təmizlədim. Özün. Özüm, təmizlədim. Quruladım və o keçələri yapışdırdım. Kim idi bu qanda? Yadındadır, Basman? Yadındadır. Xatirə idi, Samirə idi, Aşıq Samirə və Göyçək Fatimə. Ayaqqabının altında vurdum bunu. Ayaqqabının altında yapışdırdım. Amma indi bunlar da rəqs eləyəndə durur, nadirdir, izzətdir. Onlara da lazım deyil. Yox, onlar yazıqlar ayaqqablarını çıxardırlar. Deməli, bir dəyək qızlar çıxartmıyorlar. Mən də pola nə qədər pul vermişim, parkettə nə qədər pul vermişim.
Pol paket dedim. Bir toyun pulu. Yok, iyi o bir toyun pulu diyor. Çoktu. Valla çoktu. 20 bin, 30 bin. Ha, bahalıdır. Bahalı, 88 manata almışam kvadratını, təsəvvür edin. Valla, ha, bahalı market edin. Yani deşməməkdən ötürü. 100% deşir. Bunlar rəqs edəndə ayağının altına bakır. Sir dünyanın hansı, istir, sir ən bahalı, ən bahalı market olsun. Deşilir. O kabluk onu deşməlidir. Nəsə? Mən də oynaya. İndi burada dururuq, mahallarda rəqs edirik axı. Hamı durur məsələn ortada belə. Biz də biraz maşallah Allah hamıya qismət etsin. Biraz böyükdür, ha. Oynayırıq. Mən oynaya ancaq gözlüyüm bunları kabluklarında görürüm. Kablokun altı düşüb. Biri düşünür, mən başlayan sən kablokun altı düşüb gəlir. Təzəsini yapışdır. Neyim? Kardeş neyim? Bilsən niyə? Malın qədrini bilmək. Əziyyətlə qazanmaq və malın qədrini bilmək budur. Mən evdə hamıya, ailəmizdə hamıya aşılayıram bunu ki, bunun qədrini bilin. Bu üzüm alınıb, pul verilib buna. Ye bunu. Ya, bunu ye qutar, bəli. Yox, yerə tökmə. Və yaxud da onu Aygül orada... uşaqları kimi. Yox, orada yerini neyin? Yox, iləndirmə də, iləndirmə, çürütmə. Balacalar, Hüseyn, qadın, yerə tök onları. Burada nə istəyirsən yerə tök, problem deyil. Aqqaşı nədir bu? Aqqaşı bir dənə deyilsin. Ayaqqabıdır. Ayaqqabıdır. Samirə xanım. Dostluğunuz var idi, rəfiqəliyiniz yoxsa? İsti münasibətimiz var Sevdayla. Özü çoxdan Vasifin sözünə qüvvə. Neçə 10 ildən çoxdur tanıyırıq birimizi. Bir restoranda işləmişik Sevdayla. Yəni birimizə çox böyük bir simpatiyamız, belə deyək də, isti münasibətimiz var. Yaradıcı insan, ümumiyyətlə efirdə olan insanlar, efirdə olan insanlar, yaradıcı insanlar həmişə sevilməlidir. Yaxşı günləri olmalıdır, şad günləri olmalıdır məncə. Yoxsa Təbii, əlbəttə ki. Bu xanım indi deyir ki, yaxşı günümdür, şad günümdür, sevinçli günlərimdir. Bundan sonra deyir, gör neyin yəsən. İnşallah eləsin. Və niyə eləyə bilmirdi qabaqlar? Yəni, şad günün nə görür ki? Yox, niyə? Seva hər zaman... Yox, Seva 3 ay olur, Seva yoxdur, 2 il. Yox, hər kəsdə. Bir siz, ümumiyyətlə, incəsənət aləmində olan insanlar, rus dilində belə də, tvorçiski... Yaradıcı insanlar əslində çox həssas olurlar. Hər şey xətirinə dəyir, hə? Bilsiniz, ondan hər şeydən əlavə onlar, yəni, ola bilsin ki, bir il, iki il fəal işləyirlər, sonra hansısa, məsələn, bir nəsə onlara təsir edə bilər, onların musiqisinə, onların yaradıcılığına nəsə təsir edə bilər və onlar uzaqlaşa bilərlər. Yəni, yarada bilmirlər. Sakitləşirlər, özünə gəlirlər. Amma vaxt gezir ona. Anlayıram, vaxt gedir, amma yenə də yaradıcı insanlardır. Məsələn, tutalım ki, olur, məsələn, mən o qədər belə müğənnilər tanıyıram ki, yəni vaxtında çox gözəl öz mahnılara sevinə bilər. Məsələn, Samir Bağırov. Amma illərdir Samir Bağırov kənara çəkilib. Yəni, onun ən yaxın dostları, yəni tanışları, hər kəs ona zəng edir, deyir ki, gəl çalış ki, bu Samir Bağırovdur, bu Sevdadır. Yox, anladım. O da həssasdır. Siz, yəni, mövzu belə açdınız deyə, mən də Samiri yad elədim. Nümunə dediniz. Yox, Samir, yox, ona görə yox. Sadəcə Samir yadıma düşdü ki, Samir vaxtında çox gözəl mahnılar təqdim edirdi, gözəl kliplər çəkdirirdi və ola bilsin kimsə onundur, şəxsən mən onu unutmamışam. Çünki vaxtında gözəl bir iş təqdim etmişdi, yəni öz... Mirzə Babayev da dedi, o bir oğlan var, sevgilim oxuyur. Mikrofonu çox bəyənirəm, onu çox bəyənirəm. Tut, qardaş, mikrofonu xanım tutur. Ha, yəni söz onun da ona görə. Ha, yəni doğrudan da Samirə xanımın mən sözlərinə yəni qüvvət olaraq deyirəm ki, doğrudan bu sənətdə belədir. Qışqırın, bağırın uşaqlar. Ev yox, tam. Sevda bir sənətərdir. Açığı biraz vəsait tələb olunan bir şeydir bu incə sənət. Yəni demirəm Sevda bu gün maşallah o efirlərə çağrılan Yəni, belə deyək, qanararsız da. İndi bəzi var, bu Xəzər televiziyasına aid deyil. Amma var bəzi televiziyalar ki, orada pul tələb olunur. Bəli, pul tələb olunur. Amma Sevda o müğənnilərdən və o sənət adamlarından deyil. Sadəcə, mahnıları yazdırmaq. Yəni, maliyyə lazımdır. Bəli, onu klip çəkdirmək, onu sonra kliplə mahnını yazdırmaq, almaq çox rahatdır. Çox asandır. Onu elədim. Vasiməm, gəlib çəkirik. Ən çox onun raskrutkasıdır. Necə? Ağla görüm, atan eşitsin, ağla. Bir gün eksklüziv olaraq bu veriliş
bu veriliş Ay Zaur programının Kızıl Fondu'na Kızıl Fondu'na düşmüş ve kızıl harflerle yazılmış bir veriliş oldu ki yani veriliş yede yede biz danışa danışa uşaqlar ağlaşırlar. Anası oxusun daha çok ağlayacak. Koy ağlattıraq. Gelsin Aygün Şükürova'dan güzel bir ifa. Hansı ifadır özü təqdim edəcək. Allah'ın verdiği bu canı istesen hiç düşünmeden verebilirim. Deyirəm, uşaqla nə çölə çıxasan, nə qonaqlığa gedəsən, nə də oturub yemək yiyəsən.